bak görsen. O, saman gəlir. O apavanı bizə zəhmət olmasa göstər Vüqar. Deyəsən elə samanın gəlişi ilə indi bax bu, bu əhval ruhiyə deyəsən. Bəli. Deməli biz burada kimlə artıq daha çoxaldığını görürük komandanın, yəni futbolçu. Talisson burdadır, Manroz burdadır, səhv eləmirəmsə. Emboc orada. Emboc burdadır, bəli. Və Stankoviçi görürük. O da bir ilə yaxın idi, öz ölkəsinə gedə bilmirdi, ailəsinə gedə bilmirdi, ailəsinə belə deyək. Ailəsinin içində ola bilmirdi və artıq baxın, legioner futbolçular artıq buradadır. Hörmətli izləyicilər, zəhmət olmasa operatorumuzda görürüz, göstərsin. Sabir Bugrin də buradadır. Demək olar ki, artıq bugündən etibarən komandamız tam olaraq məşq prosesini davam etdirir. Xeyirli uğurlu olsun komandamız üçün. Buyur, Həbib, fikirlərini tamamla. Hə, hətta onlar arasında fikir verirsənsə, B komandasının üzvü Emin Zamanov da görürük. Gənclər də çox komandada diqqətimi o çəkdi İsmail. Yəni xeyli sayda gənc futbolçular var. Hansı ki biz onları Neftçi 2-nin tərkibində gördük. Samandan danışırdıq. Yəni Saman hətta hələ Neftçiyə gəlməmişdən öncə onun YouTube-da videolarına baxırdı. Müəyyən özüm üçün götür-qoy edirdim necə bir futbolçudur. Həqiqətən də İranda müəyyən mənada sözünü demiş futbolçulardandır Saman. Traktor sazı və maşın sazı. Maşın sazı, traktor sazı, yəni aparıcı belə deyə bizə doğma klublarda oynayıb və Neftçiyə gələndə də yəni hiss olunurdu ki artıq yəni qabında nələrsə var və Neftçiyə fayda verə biləcək. Sadəcə Sabirin gəlişindən sonra bir balaca axsaması oldu. Bugrin gəldi. Bugrində də təbii ki Avropa təcrübəsi var, Avrokubok təcrübəsi var idi və Samanla müqayisədə biraz elə düşünürəm ki, fiziki hazırlığı sanki biraz yaxşı idi. Saman axsayır hardasa. Saman hardasa, hə, bir hissə oynayır baxırsan, ikinci hissədə biraz belə futbol dilisə yatır. Təbii ki, İsmail hücumçu mütləq olmalıdır. Samir Abbasovla müsahibə eləmişdim, yeni il ərəfəsi idi. Samir müəllim özü də qeyd elədi ki, bu dəqiqə üçün mənim yəni iki ayağımı bir başmağa dirəyib, mənə transfer lazımdır, mənə mütləq futbolçu gətirin deyə bir tələbim yoxdur. Mən bura iş görməyə gəlmişəm, transfer davası etməyə yox. Mən burada yəni komandanı uğura daşımağa gəlmişəm. Bu da təbii olaraq yəni bir məşqçinin gələn kimi bunu eləyin, bunu eləyin deməsi biraz kənardan da xoş görünmür, nəinki klubun içindən. Yəni mövsümün əvvəlində gəlməyib onsuz da. Zaten o və söhbətin davamında Samir Abbasov vurğulamışdı ki, buna baxmayaraq, tələb etməsən belə, bizə hücumçu lazımdır, mütləq lazımdır. Mirabdullah Abbasov, bilirəm ki, Samir Abbasov, belə deyək, şansı Mirabdullah Abbasova verəcək. Mən onu hiss eləyirəm, Sumqayıtda da işləyəndə görürdüm və öz danışından da... Sevimli oyunçularından. Onu duydum ki, yəni, Samir Abbasov Mirabdullahı daha çox inkişaf elətdirmək istəyir. O, özünə inamı qaytarmaq istəyir. Çünki Mirabdullah Abbasov da oradan da Azərbaycan futbolunda hücumçular arasında belə bir kreativ oyunçudur. Yəni, belə... Xüsusi bir keyfiyyətləri ilə seçilmir. Deyim ki, texnikası yüksək səviyyədədir və yaxud əzmkarlığı. Bayern Münhendə oynayan Thomas Müller xatırladırlar. Yəni, baxırsan, qeyri-adi bir şey yoxdur, amma elə bir vəziyyətdə ortaya çıxmağı çıxır çıxmağı ki, bacarır, vuran ayağı var. Səhnəyə çıxmağı, ötən verilişdə də danışmışdıq Mirabdullah haqqında. Ona görə fikirləşirəm ki, Samir Abbasov necə ki, Qurbanov daim Mahir Əmrəliyə şans verir. Belə baxanda, yəni Mirabdullah ilə aralarında 2 yaş fərq var. Bu məqamda da Samir Abbasovun Mirabdullahya şans verməsi yaxşı olar, amma hücumçu mütləq alınmalıdır. Hücumçu mütləq alınmalıdır. Sabah Allah göstərməsi, Mirabdullah cəzalana bilər. Fəhminin olması Cabirin gedişini tezləşdirdi. Komandada fəhmin olmasaydı, mən elə fikirləşirəm ki, Cabir alternativ var. Mütləq qalacaqdı. Çünki indiki məqamdan, yəni mütləq ki, hər mövqeydə 2 futbolçu İsmail ən azı ehtiyac var. 2-3 futbolçu olmalıdır. Və düşünürəm ki, Ömər Buludovun ehtiyat oyuncusu kimi, əvəzləyicisi kimi birinə ehtiyacı var idi. Cabir Əmirliyə gəlincə, Cabir Əmirliyini mən hələ Neftçiyə transfer olunanda təbii ki, bizim işimizi yazmaqdır, tənqid etməkdir. O vaxtda mən Füzuli Məmmədovu tənqid etmişdim ona görə ki, yəni Cabir Əmirli... Bir mənalı qarşılamamışdı. Təbii ki, yəni, Cabir Əmirli, yəni o Neftçi səviyyəsində deyim, yəni o Neftçinin yükünü qaldıra biləcək futbolçu deyil. Samir Abbasovun komandasında hücumçunu başa düşdük, hücumçu məsələsinə, probleminə toxunduq. Samir Abbasovun sisteminə və hazırki Neftçiyə hansı futbolçu sənin fikrincə lazımdır, hansı mövqeyə? Sırf Samir Abbasovun fəlsəfəsinə uyğun olaraq 3-5-2 sxeminə. İsmail, mən bugün Neftçiyə açığı deyim ki... Bu barədə özüm də düşünürdüm. Yəni Neftçi hansı mövqeləri gücləndirə bilər filan bir yazı tiplidim deyim, bir məlumat tiplimi. Heyətə baxanda həqiqətən də adam yəni heyət doludur. Yəni hücumçudan başqa mən elə bir mövqe görmürəm. Qapıda baxsaq Agil Səlahət. Aydın məsələ, buna nöqtə.
müdafiənin mərkəzinə baxaq. Mamadou Emboç, Vladislav Stankovic, Anton Krivatsuk da oynayır, Mert Çelik. Dörd nəfər burada var. Hı-hı. Sağa baxırıq Ömər, Fəhmin, sola baxırıq Talisson, Anton oynaya bilər. Məcburiyyətdən Ömər də oynaya bilər. Ən belə son variant. Dayaq yarı müdafiəsi Kane, Bruno Teluşi. Kane, Teluşi, Emin. Emin. İndi Emin özü də indi bizim piramida verilişimizdə vurğuladı ki, çoxunuz bəlkə də hiss eləmirsiniz, amma hər mövsümdə mən demək olar ki, mövqeyimi dəyişirəm. Düzdür, yekunda mərkəz yarı müdafiəçiyəm, amma müdafiəyə meyilli və hücuma meyilli planında hər mövsüm demək olar ki, dəyişirəm. Amma Samir Abbasovun gəlişindən sonra mən daha çox irəli çıxıram. İrəli oynayıram. Hı-hı. Bax, bu məsələdə var. Var, yəni orta sahəyə də baxsaq, meydanın mərkəzində dediyin kimi, yəni Kane, Teluşi, Emin, onların önündə Saman Sabri. Sağda Namiq var, yəni Fəhmin var. Bəli. Solda Manroz, Yusuf, hücumda Mir Abdullah. Yəni baxırsan ki, hücuma bir futbolçu. Hələ gənclər də var. Gəncləri də oynada bilər. Hansı ki, məsələn o Zülfüqarı var. İsmail Zülfüqarıdır. Bayaq dediyin o Emin zamanı. Asim Əlizadə artıq Premier Liqada çıxdı meydana. Yəni son var, heyət kifayət qədər yaxşıdır və düşünmürəm ki, Samir Abbasovun bu gün heyətdən giləylənmək haqqı varmı deyim və yaxud imkanı varmı? Yəni baş məşqçisi kimi 3-cü komandasıdır və ən yaxşı futbolçular da elə hazır ki, belə deyək, iş yerindədir deyə bilərik. İstədiyi tam bir istədiyi ortam. Yəni mən bu gün az öncə verilişə gələndə də sənə dedim ki, Neftçidə bu ab-hava olmalıdır. Yəni köməkçi məşqçilərin adamla belə isti yanaşması, zarafat eləməsi, məşqə gördüm, saman girəndə məsələn adam var ki, baş məşqçi olan yerdə səsini qapıyır ki, səsini çıxartmır ki, birdən baş məşqçi mənə nəsə deyər, amma saman ona gedəndə baş məşqçinin yanında hamısı alqışladılar, deyib gülürdülər, hətta burdan keçəndə də zarafat elədilər. Yəni bunun özü müsbət bir haldır futbolçu. Çünki Samir Abbasov da mənim yadımdadır ki, Samir Abbasov da futbol oynadığı dönəmlərdə deyib gülən, zarafat etməyi bacaran. Hər nə qədər zəhmi olsa da, hər nə qədər o kənardan qabağı olsa da zəhmi olsa. Amma həqiqətən də az deyir məsələ. Yəni deyəndə də zarafat etməyi bacarır. O da çox yaxşı müsbət məqamdır Neftçi üçün. Yoldaşlıq oyunlarından danışaq. Əvvəldən əlbəttə ki, Qəbələ ilə birinci yoxlama oyunu olaraq planlaşdırılmışdı yanvar ayının 10-una, amma məlum səbəbdən Qəbələ ilə oyun ləğv edildi. Onun əvəzinə Kəpəzlə qarşılaşacaq. Elə yeri gəlmişkən Neftçi vasitəsilə də saat 15:00-dan etibarən canlı olaraq təqdim olunacaq. Oyunda burada olacaq. Tarixi derbi qaydı. Tarixi derbi, özü də elə maraqlı başlıqla yazmışdı. Tarixi derbi yoldaşlıq oyunu olsa belə həqiqətən də, yəni bu komandalar arasında dünən yeri gəlmişkən İsmail bizim səhifəmizdə Offside TV-nin səhifəsində belə bir sorğu ünvanlamışdım oxucular üçün ki, yəni belə bir fasilə dönəmində o oxucuları, izləyicilərimizi futboldan uzaqlaşmamaq, soyutmamaq üçün hərdən bu cür suallar lazım olur. Hansı derbi sizin üçün daha maraqlıdır? Hansı derbi üçün darıxmısınız? Neftçi Kəpəz, Neftçi ən çox Xəzərlən. Əksəriyyət cavab hansı idi? Təbii ki, Neftçi Lənkəran. Neftçi Xəzər Lənkəran böyük üstünlük oydu, amma həqiqətən də Neftçi Kəpəz o duelidir deyək. Derbi əslində deyirlər eyni şəhərin komandalarını, məsələn City ilə United-ın görüşü. El Clasico-yu da biz derbi deyirik, nə olsun? Hə, derbi yəni artıq bu... Artıq yəni o formallığa çevrilib, yəni hərdən, anlayış olaraq. Hərdən düşünürəm ki, o sözü mənə deyəndə yazılarımda da olub istifadə eləmişəm derbi. Dünən də derbi, o izləyicilər arasında var idi ki, bu admin niyə derbi deyir, derbi şəhərin təmsil. Özüm-özümə fikirləşəm ki, bu derbini kim yaradı bu sözü? Gəlsin, başa salsın, görüm, niyə məhz iki şəhərin eyni təmsilçiləri? Neftçi Qarabağ da derbi deyil, amma derbi adı altında derbi adı, biri Ağdam, biri Bakı ilə əslində götürəndə. Yəni, Kəpəz-Neftçi oyunu düşünürəm ki, maraqlı olacaq. Hər nə qədər bir ideyasından uzaq düşsə də, əvvəlki dönəmlərini xatırlamasa da, amma sağlıq olsun, gələn mövsüm görərik. İnşallah da həqiqətən də yəni qayıtmalıdır o komandalar. Aski Turandı, Kəpəzdi, Şəmkirdi, adam istəyir Simurqa olsun, Xəzərlənkəran olsun, Şaxdağ olsun. Biləş. Hamısı qayıtsın. Hamısı qayıtsın. Kaş ki qaydardı. Yəni o mənada düşünürəm ki, çox maraqlı oyun olacaq. Ən azı komanda meydana Kəpəz adı altında çıxacaq və o loqo sinələrində olacaq, ürəklərinin başında olacaq. Kəpəzin heyətində bu gün 2-3 nəfər də olsa, 5 nəfər də olsa gəncəli futbolçu varsa və onlar o Kəpəzin nə dediyini dərindən dərk edirlərsə, doğrudan da maraqlı oyun olacaq və bu maraqlı oyunu əlbəttə ki, biz stadionda tribunalardan azarkeş olaraq izləyə bilmiriksə, Neftçi TV var. Neftçi TV vasitəsilə əlbəttə ki, bu şansı əldə eləyəcəklər. İsmail Yaşar Vahabzadə amilini unutmayaq. Neftçinin sevilən futbolçularından olmuş. Ümumiyyətlə 80-90-cı illərdə Azərbaycan futbolunda sözünü demiş futbolçulardan olmuş Yaşar Vahabzadə. Məncə
səhv etmirəmsə, baş məşqçi kimi ilk dəfə Neftçiyə qarşı komanda çıxardacaq. Səhv eləmirəmsə, yoldaşlıq oyunu da olsa, yəni öz sabit komandasına qarşı və digər tərəfdən Yaşar Vahabzadə həm də özünü, belə deyim, birinci divizyon komandasını həm də elita liderinə qarşı, Neftçiyə qarşı göstərmək istəyəcək ki, belə bir komanda formalaşdırmış. Keçlə ilə oyun. 4 gün sonra isə Keçli ilə oyun olacaq. Həmin qarşılaşmanın Baksel Arenada keçirilməsi nəzərdə tutulub, planlaşdırılıb. Əlbəttə ki, biz də yenə də iş başında olmağa çalışacağıq. İki fərqli oyun olacaq əlbəttə ki. Biri 1-ci divizyon təmsilçisidir, digəri çempionat komandasıdır, Premier Liga komandasıdır. Amma o Keçli ilə ki, məhz qış fasiləsinə Keçli ilə oyundan sonra yollanmışdı. Qələbə ilə yollanmışdı. Çətin də olsa. İsmail, baş məşqçilərin, ümumiyyətlə klubların hazırlıq mərhələsi belədir. Elə fikrimcə elə düz deyirlər. Hətta Qarabağ kimi komanda, Neftçinin özü belə Antalya'da olanda sınaq maçlarına birinci zəifdən gücrüyə doğru gedirdi. Və bu elə də Kəpəzin seçilməsi birinci divizyon təmsilçisinin belə, yəni, Kəpəzin adına şək getmək kimi çıxması, amma birinci divizyon təmsilçisi də oyla başlayıb, sonra Kəpəzə qarşı çıxması normaldır. Onsuz yəni. Da o deyildi planda, Qəbələ idi, Qəbələ Keçli idi. Yəni, olması normaldır. Keçli ilə oyun da düşünürəm ki, çempionatdakı oyunu nəzərdə tutsan, yoldaşlıq oyundakı nəzərdə tutsan, çempionatın revanşı var və üstəlik, Yunis Hüseynov yəqin ki bu fasilə dönəmində bu 10 günlük 12 günlük fasilə dönəmində həm xəstəlikdən azad olub, həm komandasındakı səhvləri, nöqsanları, hardakı boşluqları görüb nəticə çıxarmaq imkanı qazanıb və məncə maraqlı oyun olacaq. Üstəlik Keçlədə iki futbolçu da var, Anatoli Abangla, Nicat Qurbanov. Əgər Nicat sağalıbsa, fayda verə biləcəksə, elə Nicatın özü də Neftçinin yetirməsidir. Neftçinin futbolçusudur, Neftçiyə qarşı oynayacaq. O da vaxtı ilə göndərilmişdir Neftçidən. Anatoli Abang da Şerifdən tanıdığımız futbolçudur, Qarabağa qarşı oynamışdı. Məncə maraqlı oyun olacaq. Mən Neftçi Azarkeşlərini az çox tanıyıram, onların istəyinə bələdəm. Neftçi Azarkeşlərini ən çox istədiyi komandanın can yandırmasıdır, meydanda can qoymasıdır o futbolçuların. Və Qarabağ kimi əsas rəqibini 6-0 uduzmamasıdır. Yəni, Neftçi Qarabağla başa-baş futbol oynayıb, 1-0, 2-0, 2-1 uduzsa, üstün futbol Haradasa oynasa, onu Azarkeşlər qəbul edir İsmail. Yəni, orada futbolu bilən Azarkeşləri mən tanıyıram, hansı ki, illərdir tribunada görürük onları. Yəni, Neftçi dediyim kimi, son turlara qədər mübarizə aparsa, son turda... Sonuncu qaçırsa, turda da Qarabağ-Neftçi maçı var. Yəni, ondan gözəl sonluq ola bilər mi? Final ola bilər mi? 2 il bundan qabaq, keçən il bundan qabaq... Bir tur qalmış deyəsə oynanmış mənim. Hə, oynamışdılar artıq Neftçi. Qarabağın çempionluğu təmin olunmuşdur. 3-2 hesabı ilə qalib gəlmişdi Baksel Arenada Qarabağ. Ona görə düşünürəm ki, Neftçi mütləq və mütləq son tura qədər oynamalıdır. Hər oyuna final gözü ilə baxmalıdır əlbəttə ki. Arxayınlaşmaq olmaz. Hətta Neftçi Qarabağı yenə 2-3-5 xal qabaqlasa belə mümkün ola biləcək bir şeydir. Çünki artıq o onun acısını yaşayıb. Dediyin kimi, Bordinin vaxtında onun açısını yaşayır. Son tura qədər oynamalı, bu şansı əldən verməməlidir.